Avqustda Bakıda daha bir asan xidmət mərkəzi açılacaq. Yasamal rayonunda fəaliyyətə başlayacaq asan xidmət mərkəzi rayon sakinlərinin işini asanlaşdıracaq. Eyni zamanda Gəncədə də asan xidmət mərkəzinin açılması nəzərdə tutulur. Təxminən avqust ayının sonlarında artıq Gəncə şəhərində və Bakı şəhərində yeni bir asan xidmət mərkəzi fəaliyyətə başlayacaqdır və digər deməli əlamətlər hadisələrdən biri budur ki, Gəncə şəhərində açılacaq asan xidmət mərkəzi təkcə Gəncə şəhərində deyil, necə ki Sumqayıt şəhərinin deməli misalında, həmçinin Gəncə ətrafı rayonlarımıza xidmət edəcək. Asan xidmət mərkəzinin səyyar avtobusları şimal və cənub istiqamətində fəaliyyətini davam etdirir. Artıq bu günə kimi iyun ayının əvvəlindən təxminən bir ay yarım deməli müddətdə 6 rayonda 16 mindən yuxarı vətəndaşlarımıza xidmət göstərmişdir və artıq ilin sonuna kimi demək olar ki, bütün Azərbaycan ərazisi səyyar asan xidmət avtobuslarının xidmətindən istifadə edir. Qeyd edək ki, indiyə kimi ümumilikdə 250 min vətəndaş asan xidmət mərkəzinin xidmətlərindən istifadə edib. Zümrüd İbrahimova, Vüsal Babayev, Yurt Xəbər.